İndi Liverpool ümumiyyətcə, yəni bəzən avtomatik olaraq izləyirik. Çünki elə oyunlar olur ki, biz onlarla oynamasaq da, oynamayası olsaq da, yəni elə bir oyunlara çıxırlar ki, oyunları biz izləyirik. O ki, qaldı oyunun həll edici olmasına, yəni hər şey ola bilər. Amma hər bir halda istənilən komandada müəyyən period olur, hansı ki, biraz öz idman formasından uzaq olur. Hansı ki, görürsən, mən məsələn, özümüzü belə deyək, keçənimiz Avroliqadakı bizim çıxışımıza baxsaq, cəmi 3 halımız oldu da, biz də sonuncu yerdə oldu. Amma bizim bir 3-4 oyunumuz oldu ki, biz oyun olaraq, qol epizodları olaraq biz rəqibdən üstün idik. Sadəcə indi ola bilər hansısa bir, nə bilim, bizim qismətimiz deyil. Sadəcə biz ola bilər ki, nəyisə bəlkə içəridə səhv etmişdir, nəyisə bəlkə kollektivdə hansısa bir bəlkə yaxşı, belə də, dostluq yox idi. Yəni, bəzən olur belə hallar, amma hər bir halda yəni, belə klublar çox tez o vəziyyətdən çıxırlar və Premier Liga, yəni bir şey bilirik ki, nömrə birdir. Yəni, ora biz imkanımız varsa, ora saxlanmaq lazımdır da. Yəni, çalışıb əvvəlki oyunlarda daha aktiv olmağa.